Salam əziz tamaşaçılar, biz yeni bir ringdəyik və bugün Azərbaycan çempionunun adı bilinəcək. Bəli, 2025-ci ildə keçirdiyimiz yarışların yekun nöqtəsi olaraq bugün 2025-ci il Azərbaycan çempionunun hansı komanda olacağını aşkar edəcək. 10 ildən çoxdur bizimlə olduğuna və verdiyi dəstəyə görə Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə və Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə minnətdarıq. Verilişimizin baş sponsoru bu mövsümdə də NAR'dır. Verilişin maliyyə sponsoru Bir Bank. Bugün Müstəqil Hakimlər Kürsüsündə baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Departamentinin direktoru Hökümə xanım Kərimova və Kapital Bankın İctimaiyyətlə Əlaqələr üzrə proses sahibi Arzu xanım Əliyevadır. Xoş gəlmişsiniz. Çəkilişlərimiz yeri gəlmişkən Crystal Hall'dadır və Dəniz Kənarı Bulvar İdarəsi ərazisində yerləşən Crystal Hall'un bütün əməkdaşlarına təşəkkürlər. Bugün də DJ pultu arxasında DJ Maxim. Dəstək qrupumuz Flash qrupunu salamlayırıq. Komandalara ən çox azarkeşliyi edənlərə. Həmçinin bugün mən Azərbaycan çempionunun qazanacağı bu fəxri medalları sizə göstərmək istəyirəm. Bir komanda bu medalları bugün sinəsindən asacaq. Xatırladıram ki, həmçinin qalib komanda NAR'dan hədiyyələr qazanacaq. NAR sənə ən yaxın, dəyişməyən baş sponsorumuzdan Azərbaycan çempionuna xüsusi dəyərli hədiyyələr. Və bugünkü oyunun iki iştirakçısı məlumdur. Bu, NAR kubokunun sahibi Sumqayıt komandasıdır. Və Birlik kubokunun sahibi NAR. Gəlin Sumqayıt komandasını qırmızı masa arxasına dəvət edək. Həmzə Əhmədzadə, Emil Yusublu, Beyrək Rəhimov, Emin Əmirov, Muxtar Səfərə və komandanın kapitanı Əşrəf Paşabəyli öz yerlərini alır və dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edirlər. Yaşıl masa arxasına isə NAR gəlir. Ənvər Məmmədov, Cavid Məmmədov, Qədir Bağırov, Rəşad Əliyev, Əhməd Əliyev və komandanın kapitanı Fərid Rzayev. Hər iki komandaya uğurlar arzu edirəm. 2 kuboku qazanmış komanda bugün Azərbaycan çempionu adı uğrunda mübarizə aparmaq üçün meydana çıxırlar. Qaydalara görə Azərbaycan çempionu olmaq üçün 3 döyüşdə qalib gəlmək lazımdır. Əgər döyüşlər üzrə hesab 2-2 olarsa, o zaman mən cəmi bir sualla qalibi müəyyən edəcəyim. Amma bütün döyüşlərimiz 5 xala qədərdir və birinci döyüşə başlayırıq. İlk sual 1 xal dəyərində. Gömrad dağının adına bəzən Göymurad da deyirlər. İkinci adı onun etimologiyasını daha yaxşı doğruldur. Bu dağa adətən hansı məqsədlə yürüş edilərdi? Vaxt. Sumqayıt komandası buyurun. Həmzə cavab verəcək. Arzu tutmaq üçün, muradına ərmək üçün çıxıb orada göylərdən arzu eləyirlər. 1-0. Kim muradına çatmaq istəyirsə zirvəyə qalxır və Allahın onu oradan görəcəyini ya da eşidəcəyinə inanırdı. Gəlin görək, bugün komandalardan hansı öz muradına çatacaq? Fərid, komissar Miqre yəqin ki, kim olduğunu bilirsiniz. Onun haqqında filmlərdən birində Çexoslovakiyadan olan qadın dəhşətli qətillərdə şübhəli bilinir. Dindirilməyə səfirlik nümayəndəsini çağırırlar. O nə deyir? Vaxt. Sumqayıt komandası buyurun. Beyrək cavab verəcək. Yəqin ki, o tərcümə üçün çağırmışlar, tərcümə üçün. Yox, elə deyil. Masadan qalxmalı olursunuz. NAR düşünün. Чехословакия. Может, она сказала, что не Чехия, а Словакия, там разные языки, например. Не, представительство посольства что говорит? То есть его пригласили. Знаешь, что переводчика, что дальше, что еще бывает? Tərcüməçi gəlir. Я говорю, это будет чешский, словацкий, что еще? Mən Meqrədən soruşum, ən yaxşı variant elədir. Yəni ki, bilsə Qadın nə dedi, yoxsa nümayəndə nə dedi? Fatih, zəhmət olmasa Əhməd Əliyev üçün bu sualı təkrarlayardınız. Komissar Meqre haqqında filmlərdən birində Çexoslovakiyadan olan qadın dəhşətli qətillərdə şübhəli bilinir. Dindirilməyə səfirlik nümayəndəsini çağırırlar və o nümayəndə nə deyir? Meqredən soruşunda nə baş verib, niyə belə bir hadisə olub? O qadının Çex yox, Slovak olduğunu bildirir və ona görə də bir növ əlini üzür. Növbəti sual 2 xal dəyərində. 2 Yuli öz qonşuları ilə daimi müharibələr aparır, həm yerlilərinə isə mütəmadi intriqalara görə güvənmirdi. Buna görə də o 2 Yulinin hakimiyyəti dövründə yaranıb. Nə? Vaxt.
İşıq yaşılmasa da yandı. Hesabda irəli çıxmaq Bu şansı. suala Qədir Bağırov cavab verəcək. Qladiator döyüşləri. Elə deyil. Qədir masadan qalxmalı olur, Sumqayıt düşünür. Superdir, superdir. İsveçrə qvardiiyası əladır. Roma papalarını qoruyur. Əla 2-ci ildə yəqin Roma papasıdır. Hər şey oturur. Pas yürüyüşlər zad olmaz da. Ya, əladır. Versin mənə, superdir. Fatih, zəhmət olmasa mənim üçün sual təkrar eləyərdiniz. 2-ci Yuli öz qonşuları ilə daimi müharibələr aparır, həm yerlərinə isə mütəmadi intriqalara görə güvənmirdi. Buna görə də o, 2-ci Yulinin hakimiyyəti dövründə yaranıb. Nə? Güman eləyək ki, bu papanı mühafizə eləyən İsveçrə qvardiyasıdır. 2-ci Yuli İsveçrəli muzluları mühafizə kimi ilk dəfə dəvət etmiş Roma papası idi. 3-0 və Sumqayıtın ciddi üstünlüyü. Növbəti sual, yenə bir xal. Bir dəfə bir nəfər pizza restoranının filiallarından birində çalışan 2 əməkdaşı girov götürmüşdü. Amma bir müddətdən sonra yaranmış fürsətdən istifadə edən əməkdaşlar onun əlindən qaçıb qurtula bilmişdilər. Onlar bunu nə vaxt edə bilmişdilər? Vaxt. İşıq yenə qırmızı masada yandı. Həmzə, Onlar pizza yeyən vaxtı qaçıb aradan çıxmışdılar. Düzdür, 4-0. Tamamilə doğru cavab. Sumqayıt komandası Azərbaycan çempionu adına bu saat ən yaxın namizəddir. Növbəti sual, yenə bir xal. Qədimdə bəzi bölgələrdə toy mərasimi zamanı gəlin evə gətirilən zaman onun ayaqları altına maşa, şiş, nal və başqa dəmir əşyalar atırdılar. Bu nə məqsədlə edilirdi? Vaxt. Sumqayıt, kim cavab verir? Emil cavab verəcək. Belə deyim, bizim 2 versiyamız var, amma mənim xoşuma gələn versiya odur ki, bildiyimiz kimi cingiltili şeylər səs çıxardır və bu da pis şər qüvvələri qovur. İkinci versiyanı sonra soruşacağım. Hələlik isə nar düşünür. Təmir künclərdə. Evdə qalsın. Gəlin qeydməsin evdən geri. Ayağı bərk olsun, ayağı möhkəm olsun, ayağı sürüşkən olmasın. Başqanı çıxır onda verir. Eşidirəm sizi, Fərid. Bu suala Rəşad Əliyev cavab versin. Okey. Deyək ki, bunun səbəbi odur ki, həmin o xanım, həmin o gəlin bundan sonra oğul övladı dünyaya gətirsin. Yox. Ər evində gəlinin yeri dəmir kimi möhkəm olsun deyə bu edilirdi. Növbəti sualın dəyəri qalxdı. 2 xal oynanılır. Cambridge məzunu Henry Fieldman həm kişilər, həm də qadınlar arasında olimpiya mükafatçısı olub. Amma bunun üçün cinsini dəyişməyə ehtiyac qalmayıb. Məsələ ondadır ki, onun çıxış etdiyi idman növü üzrə Beynəlxalq Federasiyanın qaydalarına görə bu rolu istənilən cinsdən olan şəxs icra edə bilər. Söhbət hansı roldan gedir? Vaxt. Sumqayıt komandası buyurun. Həmzə cavab verəcək. Həmzə doğru cavab verərsə döyüşün qalibisiz. Bu avar çəkmə idman növündə istiqaməti yönləndirən şəxs. Düppələm düz cavab. Və bugünkü döyüşün istiqamətini Sumqayıt təyin edir. İlk qələbə onlarındır. Növbəti döyüş. Yenə 5 xala qədər. 1916-cı ildə Nargin adasındakı hərbi əsirlərin bir hissəsi Biləcəri stansiyasında yol tikintisinə cəlb olunmuş, digər bir hissəsi Bakı limanında gəmilərə yük doldurub boşaltmaqda kömək edirdilər. Bəs təxminən 1000 nəfər əsir hansı layihəyə cəlb olunmuşdu? Vaxt. Yaşılmasa da işıq yanıb. Buyurun. Qədir Bağırov. Qədir, eşidirəm sizi. Şollar suyunun çəkilməsinə kömək edirlər. 1-0. Düppələm düz cavab. Həqiqətən elədi. Növbəti sual. Qədimdə Naxçıvanın Nehrəm kəndində evə təzə gəlin gətiriləndə darvazanın yeri dəyişdirilərdi. Köhnə qapı əməli başlı sökülər, onun yeri hörülər, yeni qapı azca aralı tikilərdi. Bu inanc nə üçün icra edilirdi? Vaxt.
qayıtmasında, ata evinə qayıtmasında girdiyi yerə bir də Şər qüvvələr getməsin, başqa nə olanlar yəni. Dünya sapıçı olmasın, kim get-gəl olmasın. Bu oğlan evində, biz evdəyik. Buyurun Fərid. Cavit Məmmədov. Yəni artıq gəlin həmin evə gəlibsə, həmin evin belə deyək, girişi çıxışı falan hamısı da onun bir növ nəzarətində olsun və həmin evin artıq təzə sahibəsi olduğunu nümayiş etdirmək üçün o gələnə qədər darvaza buradaydı, buradan gəlib gedirdilər və artıq o gəlibsə, həmin evə gəlindirsə, onun da öz giriş-çıxış darvazası olmalıdır. Xeyr, elə deyil. Sumqayıt düşünür. Uşaqlar, bu dəfə bəlkə şəhər. Sən vur mənim. Buyurun Əşrəf. Emil desin. Fatih, belə bir şey var, bayaq da danışdıq ki, yeri möhkəm olsun, amma bu inancda isə odur ki, gəlin girdiyi evdən bir də qayıtmasın bir növ. Aa, nə gözəl, nə gözəl. Biz sizinlə folklorşünas olmalıydıq. Siz ideyalar verərdiniz, mən yazardım, amma bu da deyil. Xalq yaradıcılığı, inanırsınız, bundan da o tərəfə keçib. Deməli, bu yolla yeni qurulan ailəni evin köhnə qayğılarından azad etməyə çalışırlar. Yəni, pis ruhlar yeni ailənin qapısını tanımasınlar deyə o qapının yerini dəyişirlər. Növbəti sual 2 xal dəyərində. Məşhur qarmon ifaçısı Kor Əhəd heç bir müəllimdən dərs almamış, qarmon ifa etməyi toylarda öyrənmişdi. Amma onun haqqında danışılan bir mənbədə məşhur qarmonçular Kərbəlayi Lətif və Məmməd Tağının adları qeyd olunub. Bu şəxslərin Kor Əhədin yetişməsinə hansı formada təsiri olub? Vaxt. Sumqayıt komandası buyurun. Həmzə. O həmin adlarını çəkdiyiniz şəxslərdən öyrənib. O ifalarından öyrənib qarmon çalmağı. Yox. Nar düşünür. Rəşad deyir, onlar ifa edəcəyi toylarda öyrədirəm belə bir də var. Texnikanı onların ifasına qulaq asası öyrədir. Bir də cavabı formalaşdıran, başqa alternativ nəsə deməyək. Yox, fərqli kimlər onların ifalarına qulaq asıb öyrənir. Bəlkə onların iştirak edir. Bu versiya tamamlayaq da bir tək. Rəşadın çox maraqlı versiyası var. Zəhmət olmasa ona sualı təkrarlayın. Mən sualı deyəsən təkrarlamaq zərurəti yaşamayacağım. Çünki redaktorlarımız deyir ki, məndə yazılan cavabla Sumqayıtın cavabı üst-üstə düşür. Belə ki, Kor Əhəd oradan da onların vallarına qulaq asaraq formalaşmışdı. 2-1 Sumqayıt komandasının hesabda üstünlüyü. Növbəti sual 1 xal dəyərində. Bəli, Fərid. Mən çox üzr istəyirəm, bir dəqiqləşdirməni etmək istəyirəm də. Onlardan öyrənmək, yəni gedib onlardan dərs almaq və yaxud gedib valları qulaq asmaqdan, o faktiki olaraq onlardan yox, özü öyrənib. Onlara dinləyərkən özü öyrənib. Onlardan öyrənmək o deməkdir ki, onların yanına gedib dərs alaraq onu öyrənir. Mən elə düşünürəm. Amma siz ona qulaq asıb da öyrənə bilərsiniz. Azərbaycan musiqisində buna Fatih, mən bir söz nə demək istəyirəm? Misallar var. Misal üçün deyim, elə Azərbaycanın ən məşhur qarmon ifaçısı, xalq artisti Ənvər Sadıqov etiraf edir ki, o da Kor Əhəddən öyrənib, ona qulaq asaraq. Mən bilirsiniz nə Onunla edirəm? eyni dövrdə yaşamayıb. Mən bilirsiniz nə demək istəyirəm, Fatih, üzr istəyirəm. Mən misal üçün YouTube'da hansısa videoya baxıb, misal üçün pianoda ifa etməyə öyrənirəmsə, bu o demək deyil ki, o həmin videoda pianoda ifa edən insan məni öyrədib, mən özüm öyrənmişəm, buna baxa-baxa. Yəni, məncə orada fərq var. Bu biraz nankörcasına səslənmirmi? Mən sənə baxıram, öyrənirəm və sonra deyirəm ki, mən axı özümü öyrənmişəm. Yəni, sualın mahiyyətcə cavabını veriblər. Mənə elə gəlir ki, yəni, bu 2 xal rəqiblərinizindir. Mən başa düşürəm ki, ümumi hesabda gerisiniz, amma axı bu 2 xal onlarındır. Növbəti sual 1 xal dəyərində. 1909-cu ildə Xəzərdə saya oturmuş bir gəmini kapitanı Hacı Vahab Əlquluoğlu öz yedək gəmisi ilə sudan çıxarmağı bacarmışdı. Siz onun babasının kim olduğunu deməlisiniz. Vaxt. Sakroviçi bu dişi olur. Кто-нибудь. Kimsə nəsə xilas edir, kimsə nəsə çıxardıb. Sakroviçi, biləm. Hardansa nəsə Sumqayıt komandası buyurun. Cavabınız?
Hacı Zeynalabdin Şirvani deyil. Doğru cavabdır. 3-1. 3-1. Növbəti sual yenə bir xal dəyərində. Rudolf Virchow 1856-cı ildə Johann Fullerotun aşkar etdiklərinə nəzər yetirib, onların elmə məlum olmayan xəstəlikdən ölən insana aid olduğunu bildirmişdi. Bəs Johann onları harda aşkar etmişdi? Vaxt. İşıq qırmızı masada yanıb. Kim cavab verir? Neandertal yaşayış məntəqəsində. Yox. Neandertal. Yox demişəm. Nar düşünür. Pişirən Neandertal var, Başqa Neandertal deyəsən mağaranın adı, Pişirən adı. Neandertal oradan olan deməkdir. Neandertal deyəsən, Neandertal mağarasından. Başqa Komanyonisi var, başqa kim var? Tapıb qalıblar. Eşidirəm sizi Fərid. Zəhmət olmasa Rəşad Əliyev üçün sualı təkrarlayardı. Rudolf Virchow 1856-cı ildə Johann Fullerotun aşkar etdiklərinə nəzər yetirib, onların elmə məlum olmayan xəstəlikdən ölən insana aid olduğunu bildirmişdi. Bəs Johann onları harda aşkar etmişdi? Sonra onu Neandertal adam kimi tanıdığımız Neander mağarasının içindən. Bu doğru cavabdır. 3-2. 3-2. Növbəti sual və yenə bir xal. İstəyirəm müdaxilə eləyəcəm. Yəni bu battle bir növ rəqib komanda başlatdı, amma Neandertal yaşayış məntəqəsi odur ki, Neandertalların yaşadığı yerdir və biz bütün məntiqi tutmuşuq, düşünürəm və çox xahiş eləyəcəm ki, bu barədə müstəqil hakimlər də öz fikrini bildirsin. Çünki bizim kapitanımız gedib, bilirsiniz ki, bu bizim üçün çox vacibdir və... Bunu çox yaxşı anlayıram, amma siz indi sualın davasını edirsiniz, yoxsa kapitanın Emil? Hər ikisini biz haqlı olduğumuzu düşünürük. Çox xahiş edirəm. Mən bir dənə müstəqil hakimlərə əlbəttə söz verəcəm və onların sözü ali tutulacaq, amma ondan əvvəl sadəcə sizə və hər iki komandaya xatırlatmaq istəyirəm ki, ilk saniyədə düymə sıxan cavab dəqiq cavab vermir. Yəni mücərrəd cavab verir və rəqib komanda dəqiq cavabı ilə bu səhvi düzəldir. Belə bir, bu elə mövsümdən bir şey deyim ki, məsələn, İsrail... Yox, bu oyundan danışaq da. Bu oyundan və bu məqamdan danışaq. Heç bundan qabaqki sualdan yox, bax bu sualdan danışaq. Yaxşı, gəlin bu sualdan danışaq. Bizim cavabımız Neandertal yaşayış məntəqəsi sual məntiqinə tam uyğundur. Ona görə ki, faktiki olaraq onların yaşadığı ərazidən tapılıb və bunu tapan adam da Neandertal adını qoyub və tapdığı həmin o qalıqlar əsasında o xəstəliyi müəyyən edib. İş ondadır ki, o Neandertal deyildi, 1. 2 isə müstəqil hakimlərimizin sözü. Siz necə düşünürsünüz? Çünki mən hesab edirəm ki, doğru qərar qəbul etmişəm. Siz necə hesab edirsiniz? Deyin. Mənə elə gəlir ki, suala daha dolğun və dəqiq cavab verən nar komandasıdır. Arzu xanım, siz necə düşünürsünüz? Mən açığı biraz əksinə düşünürəm. Çünki Neandertal yaşayış məntəqəsi zaten onun mağara olduğu təyinatını bir soruşmamış. Bir məsələ var ki, yenə bunu vurğulayıram ki, aşkar olunan qalıqlar Neandertal yaşayış məskəni olmayıb. Neander dərəsi olub. Hesab 3-2. Qaldığımız yerdən davam edirik. 1880-ci ildə bir Holland və bir Danimarkalı alim bir-birindən xəbərsiz. Demək olar ki, eyni vaxtda maddənin sınma əmsalının onun səthindən asıllığını ifadə edən düsturu işləyib hazırladılar. Bu formulu niyə Lorentz formulu adlandırırlar? Vaxt. İşıq yaşılmasa dayanır. Bu suala Rəşad Əliyev cavab verir. O insanların soyadının ikisi də Lawrence olduğuna görə. İş arasındadır ki, Hollanda alimin adı Hendrik Lorentz, Danimarkalı alimin adı isə Ludwig Lorentz idi. İkisi də Lorentz idi. Bəli, fərqli iki ölkədə yaşayırlar. Fərqli alimlərdir, amma hər ikisinin soyadı eynidir. Hesab da indi eynidir. 3-3. Görək kim qabağa çıxır. Növbəti sual. Emil, sizin şalvarınızın dizinə baxanda nəsə demək olur? Ümid eləyirəm ki, yox. 19-cu əsrdə isə Azərbaycanda kişi geyimləri haqqında danışılarkən qeyd olunur ki, imkanlı şəxsləri şalvarlarının dizindəki ləkələrə baxaraq müəyyənləşdirmək olurdu. Bunu necə müəyyən edirdilər? Vaxt. Sumqayıt, buyurun.
Bu suala Emil cavab verəcək. Eşidirəm onu. Fatih, ümid edirəm bu dəfə səhv eləmərəm. Onlar yerdən bardaş qırıb yemək yerdilər və adətən yağlı yeməklər yeyib ayaqlarına, dizlərinə sürtürdülər yağı və var imkanlı adamlar haqqında deyirlər ki, onların bir növ dizləri parıldayır, yağdan parıldayır. 4-3. 4-3. Tam doğru izah etdiniz. Növbəti sual yenə bir xal. Fərid, New York'taki muzeylərdən birində Mer Rudolf Giuliani'nin toza bulaşmış çəkmələri sərgilənir. O bu çəkmələri hansı gün çirkləndirmişdi? Vaxt. Ənvər Məmmədov. Buyursun. 11 sentyabr 2001-ci il. Elədi ki var. New York meri bu çəkmələri həmin terror hücumu nəticəsində dağıdılmış iki göydələnin uçqunları arasında gəzərkən bulaşdırmışdı. Və indi bu ayaqqabılar muzey eksponatıdır. Növbəti sual yenə bir xal. Cavabda sizdən Qoşa Samitli söz eşitmək istəyirəm. 19-cu əsrdə İstanbula gələn Teofil Gautier Yəhudi məhəlləsi olan Balatı şəhərdəki nə adlandırmışdı? Vaxt. Bu suala Rəşad Əliyev cavab verir. Rəşadın doğru cavabı indi sizi döyüşün qalibi edə bilər. Getto. Getto doğru cavabdır. Və final döyüşlərinin hesabı 1-1 olur. Xatırladıram ki, 3 xala qədər yarışır və 3 xalı, 3 qələbəni qazanacaq. Komanda Azərbaycan çempionu elan ediləcək. Növbəti döyüş, amma musiqili time-outdan sonra və bugün musiqili time-outda qonağımız Səs Azərbaycan yarışmasının qalibi Civa. Bakiyesiz şəhər, mehriban diyar, sinəmdən boyatdım, oldum bəxtiyar. Səndə ilk eşkimin yadigarı var. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən. Gözəl Bakı, baxdıqca doymuram gözəlliyindən. Şirin nəğmə qədər sevimlisən sən. Hər yerdə, hər yanda deyəcəyəm mən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən. Gözəl Bakı, gözəl Bakı. Родной, мой город красоты и славы и мечты, мое богатство ты, Баку родной, Баку родной, Баку родной.
Hər vaxtınız xeyir olsun. İctimai televiziyada Brain Ring'e baxırsınız və əziz tamaşaçılar, bugün bizdə finaldır. Azərbaycan çempionu adı uğrunda final. Verilişimizin baş sponsoru NAR'dır və NAR eSIM deyilən fiziki sim karta ehtiyac olmadan mobil rabitə xidmətlərindən yararlanmaq fürsəti verən bu yeni rəqəmsal sim kart texnologiyasını təqdim edir. Azərbaycanda ilk dəfə üz tanıma texnologiyası ilə aktivləşir. Yeni rəqəmsal sim texnologiyasının üstünlüklərini NAR'la kəşf edə bilərsiniz. Heç yerə getmədən eSIM-ə qoşulun, mobil həyatınızı yeniləyin. Brain Ring'in maliyyə sponsoru isə Azərbaycanın ilk rəqəmsal bankı Bir Bankdır. Sizə yığım hesabı haqqında demək istəyirəm. İllik yüksək gəlir və hesablanan faizə faiz qazanmaq şansı yaradan bu məhsulun ən cəlbedici tərəfi gəlirlərin gündəlik hesablanmasıdır. Bir Bank mobil tətbiqində yığım hesabınızı elə indi aça bilərsiniz. Bugün bizim müstəqil hakimlər kürsüsündə baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Departamentinin direktoru Hökümət Kərimova və Kapital Bankın İctimaiyyətlə Əlaqələr üzrə proses sahibi Arzu xanım Əliyeva eləşib. Xatırladıram ki, o məqamdır ki, bunu demək yerinə düşər. Elə bu an, elə bu məqamda qaliblərimizi NAR tərəfindən xüsusi hədiyyələr gözləyir. Bugün Azərbaycan çempionu olacaq komanda həm medallarını qazanacaq, həm də hədiyyələrini NAR sənə ən yaxın. NAR'ın daha bir hədiyyəsi isə bu axşam düymə sıxanlara bu məqamda hədiyyə edə biləcəyi NAR 4G nişanıdır və döyüşümüzün bu yerində gəlin görək kim düymədə daha sürətlidir. Diqqət, vaxt. Yes! Və Sumqayıt komandasının düymə sıxanı Muxtar Səfərov bu 4G xidməti qədər sürətli oldu deyə bu immunitet imkanını qazanır və bu imkanı qazanmaqla 4 dəfə fay start edərək masa arxasında qalmaq şansı əldə edir. Xatırladıram ki, bu ana döyüşlərin hesabı 1-1'dir və 3 xala qədər döyüşürük. Xatırladıram ki, 3 qələbəsi olan komanda bugün Azərbaycan çempionu elan ediləcək. Növbəti 5 xallıq döyüşümüzdə ilk sual yenə 1 xal dəyərində və sual belədir. Leningradın mühasirəsi başladıqdan qısa müddət sonra Həyat Yolu adlanan marşrutla yüklər əvvəlcə Qaz MM yük maşınları ilə daşınırdı. Bəs ZIS-5 yük maşınlarının reyslərini başlamaq üçün nəyi gözləyirdilər? Vaxt. Sumqayıt komandası buyurun. Həmzə. Qışın gəlməsini gözləyirdilər. Yox. Rəqiblər düşünür. Buzun qalınlaşmasına. Şaxtaların daha çox düşməsini və buzun qalınlaşmasına. O daha ağır maşındır. Bu nivədə bulanır. O zirada balaca olan da birincisi keçə bilərdi, ikincisi keçə bilmir. Fərid, sizin cavabınız nədir? Bu suala Rəşad Əliyev cavab verir. Zəhmət olmasa sualı təkrarlayardınız. Leningradın mühasirəsi başladıqdan qısa müddət sonra Həyat Yolu adlanan marşrutla yüklər əvvəlcə yalnız Qaz MM yük maşınları ilə daşınırdı. Sonra isə ZIS-5 yükləri daşımağa kömək etməyə başladı. Bu yük maşınlarının reyslərini başlamaq üçün nəyi gözləyirdilər? Bu ikinci maşın, dediyiniz maşınlar, onlar daha böyük, daha həcmli olduğuna görə onlar gözləyirdilər ki, onların keçdiyi o göl, səhv eləmirəmsə Çutskoy gölü olmalıdır. Həmin o göl əslində onun üstündə buz qatı olur və sadəcə qış yox, orada həmişə soyuqdur. Ancaq məhz buzun həcmi o boyda olmalıdır ki, enliyi o boyda olmalıdır ki, ağır maşın keçə bilsin, yemək yəni həyif olmasın. 1-0, tamamilə doğru cavab. Buzun qalınlaşması doğru cavabdır. Bəli, Əşqər. Fatih, mən sizlə çox mübahisə eləmək istəməm, amma bir tərəfdən də komandamın hüquqlarını qorumalı olduğumu düşünürəm. Yəni, bizim versiya aydın məsələdir ki, qışın gəlməsi yolların donmasına gətirib çıxarır və yük maşını yolun üzərində hərəkət edir. Yəni, burada nəyə görə sayılmır bizim versiya, onu başa düşməyə çalışıram. Bugün Azərbaycan çempionunun adı müəyyən olunur. Və mən hesab edirəm ki, heç kim etiraz edəməz ki, yəni suallara dəqiq cavab alınsın. Sualın məğzində soruşulan məhz yəni Rəşadın izah etdiyi məqam var idi. Orada bir vacib cümlə səsləndi ki, sadəcə qışın gəlişi yox. Yəni bu sizi demotivasiya da etməsin. Sadəcə hər növbəti sualda maksimum mənə deməyə çalış. Çünki mən sizin komandanın oyun taktikasını anlayıram. Mən başa düşürəm ki, ən güclü oyuncuları masa arxasında saxlamaq istəyirsiniz. Amma mənə doğru cavabı versin. Mən böyük məmnuniyyətlə qəbul edim və
faktiki olaraq da onun dediyi bu sualın səhv cavabıdır, düz cavabı deyil. Və Əşrəf, bir dənə də şey bilin ki, sizdən çox mən sizinlə mübahisə eləmək istəmirəm. Şəki Xan Sarayında qonaqlar üçün nəzərdə tutulmuş bir çox otaqda qapının girişində yerdən təxminən yarım metr hündürlükdə yerləşən taxta maniyənin olduğunu görmək olar. Bu hansı məqsədlə idi? Vaxt. İşıq yaşılmasa da yanır. Kim cavab verir? Bu suala Əhməd Əliyev çalışsın, cavab versin. Oradan külək keçməsin içəriyə, ona görə belə bir maniyə var. Yəni əgər cavab səhvdir. Sumqayıt düşünür. Həmin dövrdə insanlar yerdə otururdu deyə, o həmin maneə yaradırdı ki, bir növ yerdə oturan adamlara soyuq olmasın. Dəqiq. Emilin versiyası var. Buyursun. Fatih, mən Şəki Xan Sarayında olanda bələdçi mənə danışmışdı ki, o dövrdə insanlar yerdə otururdular deyə. Bu vacib dəqiqləşdirmə lazım idi ki, yerdə oturan adamlar üçün onlara bir növ soyuq dəyməsin. Və o maneələr də qapının girişinə ona görə qoyulurdu. Küləyin qabağını isə pəncərələr adətən alır. Növbəti sual yenə bir xal dəyərində. 2007-ci ildə Natalya Qonçarovanın Alma yığımı əsəri bir rekord qırdı. Hansı? Vaxt. Alma yığım 2017-ci ildə Natalya Qonçarovanın Alma yığım əsəri rekord qırdı. Hansı rekord? Onun memuarı ola bilər, ya Pushkin haqqında ola bilər. Ölümündən sonra ən çox satılan kitab. Yox, doğruçaydı, hamı çox. Bəli, Əşrəf. Belə bir versiya var. O, bildiyim qədərindən bir qədər bir neçə əsr əvvəl yaşayıb, səhv etmirəmsə və ola bilsin ki, bu əsər çəkildiyindən sonra ən gec tapılan, aşkar olunan əsər rekordudur. Yox, o deyil. Nar düşünür. Kitab olar. Təkrarlasın. Eşidirəm sizi. Fərid, kim cavab verir? Zəhmət deyilsə Fatih, Cavid Məmmədov üçün sualı təkrarlayardınız. 2007-ci ildə Natalya Qonçarovanın Alma yığımı əsəri bir rekord qırdı. Hansı rekordu? Öləndən sonra ən çox gəlir gətirən əsər oldu. Yox. Müəllifin ölümündən sonra. Müəllifin ölümündən sonra bundan da çox gəlir gətirən əsərlər olub və 5 milyon başa düşürsünüz ki, beynəlxalq bazarda ağla sığmaz, bundan daha böyük rəqəmlər olur. Bu rəsm əsəri 2007-ci ildə təxminən 5 milyon funt sterlinqə satılıb cəmi. Və qadın rəssam tərəfindən çəkilmiş ən bahalı rəsm kimi tarixə düşüb. Növbəti sual 2 xal dəyərində. Amerika Birləşmiş Ştatlarının digər birinci xanımlarından fərqli olaraq Eleanora Rooseveltlə hansı dəyişiklik baş verməmişdi? Vaxt. Nar. Bu suala Qədir Bağırov cavab verəcək. Qədir, indi komandanızı hesabda xeyli qabağa çıxara bilərsiniz. Soyadını dəyişməmişdi. Çünki necə? Soyadını dəyişməmişdi. Çünki zaten onun soyadı elə Roosevelt idi. Elə niyə? Elə idi də, nə bilim, əcdadlar Roosevelt olublar, bəlkə ona görə. Mən sizə deyim, o Theodore Roosevelt'in qohumu olduğu üçün qızlıq soyadı da Roosevelt idi. 3-1. Narın hesabda üstünlüyü. Daha bir sual, yenə bir xal. Bəxtiyar Vahabzadənin bir şeirindən bir parçaya qulaq asın. Xərçək arabanı çəkir quyuya, ördək buludlara, kör balıq suya. Siz bu şeirin Cəlil Məmmədquluzadənin xatirəsinə həsr olunduğunu bilərək şeirin adını deyin. Vaxt. Sumqayıt komandası. Beyrək. Beyrək hesab arasında fərqi azaltmaq istəyir. Anamın kitabı. Anamın kitabı doğru cavabdır. Eyni ilə Cəlil Məmmədquluzadənin Anamın kitabı əsərində də 3 doğma qardaşın hər biri ayrı fikirdə olur. Maraqlı döyüş gedir. Görəsən qalib kim olacaq? Hələlik final döyüşlərinin hesabı 1-1'dir. 3 qələbəsi olan komanda Azərbaycan çempionu olacaq. 1942-ci ildə İngilis aktrisası Greer Garson möhtərəm auditoriyanı düz 5 dəqiqə 30 saniyə boyunca yordu və Guinness Rekordlar kitabına düşdü. Bəs o nə etmişdi? Vaxt. Qırmızı masada işıq yanıb Sumqayıt komandası cavab verir. İlk saniyədə səhv etməyin. Beyrək. O
Oskar almışdı, onu da alqışlamışlar o qədər müddətdə. Yox, elə deyil. Masadan qalxmalı olur. Ya da по-любому рейтинг, по-любому рейтинг. Bəlkə ola bilər Nobel mükafatı alıb hardasa o Nobel. Möhtərəm harda deyirlər. Судья говорят, может, ее судили, она говорила, еще где-то möhtərəm nə vaxt? İttihamı o qədər çəkib, 5 dəqiqə ittihamı oxumalı. Hə, məsəlçidir yəni. Yəni məsəlçidir. Möhtərəm niyə deyirlər? Bəli, Fərid. Bəli, eşidirəm sizi və cavabınızı çox tez eşitmək istəyirəm. Buyurun. Zəhmət olmasa Cavid Məmmədova sualı təkrarlayın, onu tez cavab verəcək. 1942-ci ildə İngilis aktrisası Greer Garson möhtərəm auditoriyanı 5 dəqiqə 30 saniyə boyunca yorub Guinness Rekordlar kitabına nə səbəbə düşmüşdü? Onu o qədər müddətə bisə çağırıb və yenidən alqışlamışdılar. Siz də yanıldınız. O Oscar mükafatını alandan sonra təşəkkür nitqini uzadıb 5 dəqiqə 30 saniyə söyləmişdi. Və bundan sonra çıxışlara vaxt məhdudiyyəti qoyuldu. Yoxsa mərasim çox uzanardı. Maraqlıdır ki, narın masasında bu versiya ola seçilmədi. Mən sizi təbrik edirəm. Növbəti sual 2 xal qazandırır. Sumqayıt komandasına hesabda üstünlük əldə etmək imkanı verir. Nar cavab versə daha bir qələbəsi olacaq. Əşrəf, bayaq haqqında danışdığım Greer Garson'ın uzun-uzadı çıxışı ilə məsələni biraz aydınlaşdıraq. 1947-ci ildə aktrisa Olivia de Havilland Oscar nitqi ilə Guinness Rekordlar kitabına düşməyi bacarmışdı. Bəs o nitqi boyunca düz 27 dəfə nə etmişdi? Vaxt. Sumqayıt kim cavab verir? Emin. Ümid edilir ki, təşəkkür etmişdi. 4-3. Bəli, bu təşəkkür nitqi idi və o öz uğuruna töhfə verən 27 fərqli şəxsə ayrı-ayrılıqda təşəkkür etmişdi. Yenə Sumqayıtın üstünlüyünü görürük, amma bunu saxlaya biləcəklərmi? Növbəti sual hesabı bərabərləşdirmək fürsəti verir Nara. Mannerheim'in xətti adlandırılan Fin müdafiə xəttinin əsas hissəsini milyonluq adlanan 8 çoxmərtəbəli beton istehkam təşkil edirdi. Nəyə görə onlara belə ad verilmişdi? Vaxt. Sumqayıt komandası buyurun. Emin. Yəqin ki, orada külli miqdarda pul xərclənmişdi. Çox, milyonluq. Düzdür. 500. Sumqayıt komandası bu döyüşdən də qalib çıxır. Daha bir qələbə onları Azərbaycan çempionu edə bilər. 2-1 döyüşlərin hesabı belədir. Daha bir qələbə və çempion Sumqayıtdır. Amma xatırladıram ki, indi rahatlıqla Nar da hesabı bərabərləşdirə və hər şeyi bir sualla həll edə bilərik. Xatırlatmaq istəyirəm ki, X sosial şəbəkəsində siz də bizimlə oynaya bilərsiniz. Narın X sosial şəbəkəsindəki hesabında sual yerləşdirilib. Əgər onu doğru cavablandırsanız, hədiyyə var. Şərtləri oxuyun, sualı cavablandırın və siz də bizimlə oynayın. ...1917-ci ildə Rus bolşeviklərinin lideri Vladimir Lenin təxminən 10 dəqiqə ərzində nə etdi ki, Çar polisinin onu tanıyıb həbs etməsinə mane olsun? Vaxt. Yenə işıq qırmızı masada yanır. Kim cavab verir? Həmzə. Üzün təlaş elədi. Doğrudur. Vladimir Lenin polis tərəfindən tanınıb tutulmamaq üçün təxminən 10 dəqiqəyə üzünü təraş edib saqqalından azad oldu. Növbəti sual, yenə bir xal. Amerika aktrisası Paige Spara Instagramında atasının çəkdiyi anası ilə birgə fotosunu paylaşmışdı. Amma şəkildə atasını da təq edib. Niyə? Vaxt. Yaxşı. Sumqayıt komandası buyurun. Muxtarın versiyası var. Çox güman ki, atası ölmüşdü. Arxa fonda atasının şəkli. Ya da ki, ölməmişdi, bilməm. Arxa fonda atasının portreti var. Amma ön planda canlı olaraq ikisidir. Ona görə onu təq eləmişdi. Deyirəm axı, atası çəkib şəkli. Rəqiblər düşünür. Şəkildə əksi düşüb orada. Aliya selfie kimi oldu. Başqa nə ola bilər?
Güzgüdə də Bəlkə selfie çəkib. Əksi görünür məsəl üçün başqa nə olur? Əksi yoxsa selfie? Fərid, dəqiq bütün versiyalara qulaq asdınız. Bəli, çalışdım bütün versiyalara qulaq asım. Doğru olanını seçin. Çalışaram. Ola bilər ki, o şəkil çəkəndə o həmin şəkildə necəsə onun əksi görsənmişdi. Ona görə onu da orada təq eləmişdi. Başqa sözlə divarda şəkil yox, deyək ki, güzgü var idi və kişinin əksi ora düşmüşdü. Portret yox, əksi, bəli. Bir variant da var idi, siz düşünənə qədər mən düşündüm ki, o versiyada səslənəcək ki, məsəl üçün onlar qəbr üstünə getmişdilər və şəkil orada çəkilmişdi deyə kişi təq edilmişdi. Amma xoşbəxtlikdən kişi sağdı, kişi şəkili özü çəkib, sadəcə çəkəndə bəzən belə olur, onun barmağı kameranın qabağını tutmuşdu və aktrisa zarafat naminə kişinin barmağını təq eləmişdi ki, papa da buradadır. Növbəti sual 2 xal dəyərində. Üzeyir Hacıbəyev yazırdı ki, aşıqlara təmiz hava, yaşıl çəmən, çiçəklərin ətri, uca dağlar, quşların cəhcəhi ilham gətirir. Bəs dahi bəstəkar aşıqları hansı peşə sahiblərinə bənzədirdi? Vaxt. İşıq yaşıl masada yandı. Bu suala Rəşad Əliyev cavab verir. Rəşad, eşidirəm sizi. Fərzidə ki, bu rəssamlardır. 2-1 və Nara hesabda yenə irəli çıxır. Amma bu üstünlüyü qorumaq lazımdır. Çünki eyni 2-1 hesabı ilə Sumqayıt final döyüşlərindəki üstünlüyə sahibdir. Növbəti sual. 1945-ci ildə Alvar Aalto İkinci Dünya Müharibəsi zamanı demək olar ki, tamamilə dağıdılmış Finlandiyanın Rovaniemi şəhərini Şimal maralının profili formasında yenidən layihələndirdi və bu zaman hansı tikili maralın gözü oldu? Vaxt. Sumqayıt komandası? Həmzə. Mənim heysətdir. Yox. Yanılırsınız. Nar düşünür. Baba, niyə Santa Clausun vətəni sayılır? Məncə Santa Clausun evi... Şəhərlərdə, balaca şəhərlərdə nə olur? Meriya olur, kilsə olur. Başqa nə olur? Maral boynuzu təsəvvür eləyin. Maral boynuzu formasını şəhər eləyib. Baş, İlk gözü olmalıdır. Gözü yumurun nəsə olmalıdır. Bəli Fərid, bəli. Zəhmət olmasa bu sualı Cavid Məmmədov üçün təkrarlayardı. 1945-ci ildə Alvar Aalto İkinci Dünya Müharibəsi zamanı demək olar ki, tamamilə dağıdılmış Rovaniemi şəhərini Şimal maralının profili formasında yenidən layihələndirir və bu zaman hansı tikili maralın gözü olur? 45-ci il və profildən maralın baş hissəsi layihələndirilibsə, orada bir ədəd göz olacaq və olsun ki, bu kilsədir. Yox, maralın gözü dairəvi futbol stadionu oldu. Növbəti sualın dəyərini qaldırdınız. 2 xal oynanılır və bu 2 xal nara indi göydə tutmaq qədər vacib və lazımdır. Amma Sumqayıt komandası da bu suala cavab verib hesabda üstünlük əldə edə bilər. Buxarestdə bir binanın klassik 1-ci mərtəbəsi var. Üst hissəsi isə müxtəlif üslublu şüşə əlavələrlə tamamlanıb. Sizcə orada hansı qurum yerləşir? Vaxt. Alt klassikdir, üst başqa nə ola bilər? Rəngərəng şüşədir. Nar deyəsən tapıb. Buyurun, cavabınız. Ənvər Məmmədov çalışsın. Ənvər düz cavab komandamıza 4-1 üstünlüyü verir. Ümid edək, Fatih, belə bir versiyamız var ki, ola bilsin bu rəsədxana olub. Yox, o deyil. Sumqayıt düşünür. Bax, alt klassikdir uşaqlar, üst rəngli şüşələrdir. Bax, taca oxşamır, yoxsa yox? Memarlıq. Sumqayıt komandası buyurun. Maraqlı versiyalar var, hə? Aha, çox maraqlı versiyalar var. Zəhmət olmasa sualı Emil üçün təkrar eləyərdiniz. Emil, Buxarestdə bir bina təsəvvür edin. 1-ci mərtəbə klassik üslubdadır. Üst hissəsi isə müxtəlif üslublu şüşə əlavələrlə tamamlanıb. Orada hansı qurum yerləşə bilər? Mən düşünürəm ki, bu İncəsənət muzeyi ola bilər. Çünki adətən belə fərqli formalarda orada yanaşırlar. Çox yaxınlaşdınız. Amma həmin binada Buxarestin Memarlar İttifaqı yerləşir. Yəni buna görə də bina müxtəlif memarlıq üslublarını özündə ehtiva edir. Növbəti sualın dəyəri qalxıb 3 xal oynanılır və Nar üçün bu 3 xal bu döyüşdə qələbə deməkdir. Sumqayıt komandası sizi də xeyli qabağa çıxaracaq
bu sualı verirəm. Leonardo sonuncu şam yeməyi üzərində işləyərkən uzun müddət İuda üçün model tapa bilmirdi. Bir dəfə o küçədə yatmış bir gənclə rastlaşır və onu İuda kimi çəkməyə başlayır. Oğlan etiraf edir ki, Leonardo onu bir neçə il əvvəl də çəkib. Rəssam onu o vaxt kimin qismində çəkmişdi? Vaxt. Sumqayıt komandası buyurun. Emin cavab verəcək. İsa Məsih kimi də çəkmişdi. Elədir ki var. 4-2. Hər iki personaj eyni adamdan çəkilmişdi. İndi Sumqayıt komandasını Azərbaycan çempionu adlanmaqdan bircə sual ayırır. Bircə sual. Görəsən bu baş verə biləcəkmi? Əşrəf sizi narahat etmir ki, siz çempion olanda Həmzə masa arxasında olmayacaq. O neçə-neçə doğru cavabınızın müəllifidir. Əgər qalib gəlsək, Həmzəyə çox böyük bir üzr borcluyuq və komanda kimi bu üzrxahlığı eləyəcəyik. Necə eləyəcəksiniz? Yaxşı bir qonaqlıq verəcəyik. Oo, Həmzə. Ən azı buna görə çempion olmalarını arzulamağa dəyər. Bir turist xatırlayır ki, Braziliyada böyük təhlükə yaşamışdı. Fərid, o Ayrton Senna'nı tanıdığını kimə demişdi? Vaxt. Sumqayıt komandası buyurun, kim cavab verir? Emin cavab verəcək. Kimə? Taksi sürücüsünə. Doğru cavab! Nar kubokunun ardınca Sumqayıt bu dəfə də Azərbaycan çempionu adını qazanır. Azərbaycan çempionları Həmzə Əhmədzadə, Emil Yusublu, Beyrək Rəhimov, Emin Əmirov, Muxtar Səfərov və komandanın kapitanı Əşrəf Paşabəyli. Qalibləri Nar tərəfindən xüsusi hədiyyələr gözləyir. Həm də onların mükafatı. Azərbaycan çempionu adını onlara qazandıran bu medallardır. Komandanı ürəkdən təbrik edirəm. Bu medallar sizindir. Azərbaycan çempionu bugün və burada bilindi. Sumqayıt komandası. Böyük təbriklər və başa düşdüyünüz kimi bugün də ədalətin keşiyində olduğuna görə müstəqil hakimlərimizə böyük təşəkkürüm var. Bugün də bizimlə baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Departamentinin direktoru Hökümə xanım Kərimova və bir bankın İctimaiyyətlə Əlaqələr üzrə proses sahibi Arzu Əliyeva idi. Çox sağ olun. Bu finaldan sonra Azərbaycan çempionu adı bilinir. İndi onları göstərin, məni yox. Təbriklər Sumqayıt. Gel gel dostum, raks etmenle birlikte. Musikimi dinlesen hisset sevgiyle. Azaklığın tadını bil benimle. Gel gel dostum, raks et dostum. Gel gel dostum, raks etmenle birlikte. Musikimi dinlesen hisset sevgiyle. Azaklığın tadını bil benimle. Gerekse de birlikte. Hayatın bir engin vardır. Ressam sen ol gel. Bize bu hayatı renkler. Hem gel birleşen. Durma gel hayatı yaşa. Sevme dinlesen. Hayatı ritminde itme. Değerlisin sen. Gel gel dostum, raks etmenle birlikte. Musikimi dinlesen hisset sevgiyle. Azaklığın tadını bil benimle. Gel gel dostum, raks et dostum. Gel gel dostum, raks etmenle birlikte. Musikimi dinlesen hisset sevgiyle. Azaklığın tadını bil benimle. Gerekse de birlikte. Yıllar geçtikçe dahilden. Nece doldum ben. Yaşa doldukça yürekten. Bile doydum ben. Gel gel dostum, raks etmenle birlikte. Musikimi dinlesen hisset sevgiyle. Azaklığın tadını bil benimle.
rəqs etmənlə birlikdə musiqimi dinlə sən hiss et sevginlə azadlığın dadını bil mənimlə gəl rəqs edə birlikdə günəş olaram qəlbinə dolarım sənin zülmət gecədə rəqs et hiss et gəl gəl dostum rəqs et mənlə birlikdə musiqimi dinlə sən hiss et sevginlə azadlığın dadını bil mənimlə gəl gəl dostum rəqs et dostum gəl gəl dostum rəqs et mənlə birlikdə musiqimi dinlə sən hiss et sevginlə azadlığın dadını bil mənimlə rəqs et dostum